Ermənistanın keçmiş prezidenti Robert Keçeryan Rusiyaya özünü reklam etməyə gedib. Bunu erməni telegram kanalları yazır. Onun prezident olduğu illərdə ölkəsinə heç nə qazandırmadığını deyən ermənilər bildirirlər ki, indi də Keçeryan ölkəni düşündüyü üçün yox, hakimiyyətə gəlmək üçün Rusiyada özünə dəstək axtarır. Ermənilər yazır ki, Keçeryan Moskvaya sədaqətini nümayiş etdirmək üçün gedib. Onun geniş auditoriyaya malik Poznar verilişində çıxışları yalnız özünə reklam xarakteri daşıyırdı. Ən azı ona görə ki, Ermənistan əhalisinin çoxu, kəndlilər, tələbələr və başqaları Rusiyanın birinci kanalını izləmir. Onun sırf rus auditoriyasına hesablanmış müsahibəsi yalnız özünə xidmət edir. O sadəcə özünü xatırlatmaq məqsədi ilə insanların qarşısına çıxıb. Ermənistanın mövcud vəziyyətində də rəqiblərini günahlandıraraq özünü təmizə çıxarmağa çalışıb. Bir sözlə, ermənilər hesab edir ki, eks-prezidentin vətənpərvərliyi adı altında çıxışları əslində sadəcə özünü düşünmək və hakimiyyətə gələ bilmək cəhdidir. Keçeryandan fərqli nəsə gözləmək sadəlövlük olardı deyə ermənilər yazır. Günay Namazova, Baku TV.